Əziz ana olmağa hazırlaşan xanımlarımız, təbii doğuşa üstünlüyü verir. Təbii doğuşdan qorxaraq, göstəriş olmadan keysəriyyə kəsiyi əməliyyatına qaçmayın. Ağrısız və travmasız doğuşunuzun olmağını istəyirsinizsə, hamiləliyinizi bildiyiniz ilk gündən doğuş həkiminə müraciət edin. Bəli, ağrısız doğuş. Ağrısız və travmasız doğuşlara şahid olmaq istəyirsinizsə, Vital Klinikanın YouTube kanalına abunə olun. Hər birinizə xoş izləmələr. Mən 2 saat öncə normal doğuş həyata keçirdi. Amma əslində kesir olmalı idim, kesir istəyirdim. Özümdə olan problemdən dolayı. Sağ olsun Səltənət xanımın səyi nəticəsində. Çox sağ olsun, normal bir şəkildə, tiksiz, ağrısız bir şəkildə evladımı dünyaya gətirdim. Buna görə Səltənət xanıma sonsuz təşəkkürlər. Yaxşı ki varsınız. Yaxşı ki sizi seçdim. Məncə normal doğuşun tək ünvanı Vital Klinika və Səltənət xanımdır. Çox sağ olun. Bizim bugünkü doğumumuz Ülviyə 3-cü dəfədir bizim klinikada doğum edir. 3-cü dəfədir ki, bizlə bir yerdə keçirir hamiləliyimizi və doğumumuzu. Bizim birinci hamiləliyimizdə uşağımız 3 kilo 200 olmuşdu. İkinci hamiləliyimizdə uşağımız olmuşdu 3 kilo 800. Bu dəfə rekordumuzu vurmuşuq və bu dəfə 4 kilo 100 bir dənə qəşəng gözəl qız balamız dünyaya gəlibdir. Və üçün də təbii normal doğumla həyata keçirmişik. Onu göstərəm Ülviyə indi bizə, hamilələrimizə doğuma getməyi məsləhət görürmü, görmürmü? Necə getməlidirlər? Kəsər pərəmə getsinlər, böyük çəkil uşaqları olan mütləq mamalar nədirsə onları məlumatı versin. Qeyd edək ki, bu dəfə doğumumuz tamam cırıqsız, tikişsiz heç bir şeyimiz olmayıbdır. Şikayətimiz, narahatçılığımız olmayıbdır. Düşünürəm, indi Ülviyə bizi təsdiqləyər inşallah. Mən də doktorumuzla o qədər razıyam. Allah razı olsun doktorumuzdan, o qədər razıyam. Bütün xanımların hamısı normal doğuş, normal doğuşa istəyirəm, yəni təbii doğuş. Baxmayaraq çəki böyüyüdü, amma yenə də çox sağ olsun doktorum. Mən dəfələrlə başqa yerdə olmuşdum, kesir demişdilər mənə, camaq falan ölçülər. Amma doktorumuzdan o qədər razıyam, sağ olsun, Allah razı olsun. Yəni, çox razıyam. Sizdən də razı olsun. Bizim bunu deməkinizdə məqsədiniz nədir? Analar kesirkəyə üstünlüyü verməyək, təbii doğuşdan qaçmayaq, təbii doğuşu üstünlüyü verək. Nə dərəcədə uşağın çəkisi böyük olsa da, əgər kanal imkan verirsə, əks göstərişləri yoxsa, normal doğuşa getmək mümkündürsə, gedək. Çünki doğum hazırlanarsa, 9 ay ərzində normal doğuma hazırlanarıqsa, vaxtında hər şey vaxtında düzgün aparılarsa, normalda sonda travmasız, uşaq da travma almadan, ana da travma da almadan, heç bir tikişlərimiz düşmədən normal doğuşa gedə bilərik. Bəhanə axtarmayaq, kəsrəqəyə getməyək.